Salam əziz dostlar. Dünəndən Azərbaycanı bir sevinc bürüyüb. Dünəndən bütün Azərbaycan, bütün vətəndaşlarımız çox ciddi bir xəbəri müzakirə edirlər. Ölkə prezidenti cənab İlham Əliyevin imzaladığı 17 sərəncamla minimum əmək haqqı artırılıb. Əhalinin böyük bir hissəsinin maaşı 40% artırılıb. Azərbaycan tarixində həm müstəqilliyə qədər, həm müstəqillikdən sonra heç bir zaman bir ilin içərisində əmək haqqlarının artırılması ilə bağlı belə ciddi addımlar atılmamışdı. Bunu artıq ekspertlər bir inqilabi dəyişiklik adlandırırlar və bu fikirlə mən də razılaşıram. Bir məsələni qeyd edək ki, minimum əmək haqqının 180 manatdan 250 manata artırılması bu 1 milyona qədər insanın gəlirinə təsir edəcək. 600 minə qədər insan dövlət sektorunda işləyir, onların minimum əmək haqqı artacaq. 350 minə qədər insan isə özəl sektorda çalışır. Bunlar təqribi rəqəmlərdir əlbəttə. Bir qədər az, bir qədər çox ola bilər. Bunların da maaşı artacaq. İndi siz 1 milyon nəfəri bir ayda 70 manat əmək haqqının artırılmasına vurun. Bu ayda 70 milyon manat, bir ildə isə 840 milyon manat edir. Yəni büdcə 1 milyard manata qədər artmalıdır. Bundan başqa ayrı-ayrı təbəqələrin əmək haqqının artırılması təqribi hesablamalara görə bu 3 milyon nəfərə qədər insanı əhatə edəcək. Bunların əmək haqqının 40% artırılması bu yenə büdcədə artıq mən hesablamağa çətinlik çəkirəm, milyardlarla əlavə vəsaitin oturulmasıdır. 2019-cu il Azərbaycan dövlət büdcəsi 24 milyon manatdır. Və yəqin ki, yaxın günlərdə Milli Məclis büdcəmizə dəyişikliklə qanun layihəsinə baxacaq və bu artırımın büdcədə oturulması məsələsini həll edəcək. Bu çox ciddi bir məsələdir. Mən qeyd edim ki, bu nəticədir. Bu dövlət başçısının apardığı sözünə əsasən düşünülmüş iqtisadi siyasətin nəticəsidir. Əgər qeyri-neft sektoru inkişaf etdirilməsəydi, əgər neftdən gələn gəlirlər neft fondundan otuzdurulmasaydı, əgər gələn gəlirlər ilk növbədə infrastrukturun yenilənməsinə, yolların çəkilməsinə, elektrik stansiyalarının təmir edilməsinə və inşasına, su kanalizasiya məsələsinin həll edilməsinə, aeroportların tikilməsinə, dəmir yol xəttinin yenidən qurulmasına, xəstəxanaların, məktəblərin tikilməsinə və qurulmasına ilk növbədə bu iş həll edilməsəydi, indiki mərhələdə əmək haqqını 40% artırmaq mümkün olmazdır. Və digər məqamı da yadda salmaq istəyirəm. Bu 2019-cu ildə əmək haqqlarının və minimum əmək haqqının ikinci dəfə artırılmasıdır. İlin əvvəlində minimum əmək haqqı 130 manat idi. Təkliflər var idi ki, bunu 140, maksimum 160 etmək, amma cənab prezident özünün şəxsi iradəsi ilə bunu 180 manata qaldırdım. Sentyabrın birindən isə bu artıq 250 manat olacaq. Elə isə açıq demək lazımdır. Deməli, minimum əmək haqqı Azərbaycanda 2019-da 2 dəfə artdı. 130 manatdan 150 manata qədər qalxdı. Və suallar olunur, 250 manata dolanmaq olarmı? 250 manat kommunaldır və s. Hörmətli dinləyicilər, mən bildirmək istəyirəm ki, 250 manat heç bir ixtisası olmayan, heç bir ixtisas dərəcəsi olmayan, müvafiq təhsili olmayan insanın minimum əmək haqqıdır. Və şübhəsiz ki, daha yüksək təhsil almaqla, daha yüksək peşəkarlıq əldə etməklə, yaxşı mütəxəssis kimi formalaşmaqla daha yüksək maaşlar almaq olar. Vaxtaşırı dostlarımla, vaxtaşırı hansısa bir məclisdə söhbət edəndə onlar özlərinin övladları nəinki 1000 manatlarla, 10.000 manatlarla aylıq gəlirlərinin olduğunu bildirirlər. Mən buna sevinirəm. Qoy bizim vətəndaşlarımızın yüksək əmək haqqı olsun. Deməli, buna dövlət şərait yaradıbdır. İnsanlar yaxşı maaş almaqda artıq şəraiti görürlər. Açıq şəkildə, leqal şəkildə bunu edə bilirlər. Cənab prezidentin sərəncamı ilə minimum əmək haqqının 250 manata qaldırılması doğrudan da çox ciddi bir hadisədir.
və parlamentin növbəti iclasında şübhəsiz ki, hər bir deputat bu məsələ barəsində xüsusi danışmağa başlayacaq. Mən parlamentin iclasını gözləmədim. Mənim səhifəmi izləyənlər bilirlər ki, mən dünəndən artıq səhifəmdə bununla bağlı fikrimi bildirdim. Məndən müsahibə götürdülər və bundan sonra da davam edəcəkdir. Bu çox ciddi bir hadisədir. Mən və eyni zamanda müqayisəni bildirmək istəyirəm. Çox təəssüf ki, opponentlər bəzi heç bir statistika gətirmədən Azərbaycandakı vəziyyəti keçmiş MDB, indiki MDB məkanında ən kritik məsələ adlandı. Dünənki rəsmi rəqəmləri internetdə olan araşdıraraq mən sizinlə fikrimi bölüşmək istəyirəm. Birincisi, Azərbaycanın indiki artırılan minimum əmək haqqı ABŞ dolları 147 dollardır. MDB məkanında ən yüksək minimum əmək haqqı Rusiya Federasiyasındadır, 161 dollardır. İkinci yerdə Ukrayna və Moldova durur, 152-ci yerdir. Faktiki olaraq Azərbaycan minimum əmək haqqına görə ikinci yerdədir. Nəzər alsaq ki, Azərbaycan torpaqlarının 20% işğaldadır və biz güclü ordu saxlamağa məcburuq, müasir silahlar almağa məcburuq. Biz 1 milyon 200 milyon məcburi köçkünün sosial problemlərini həll etməyə, onlara pulsuz mənzillər verməyə məcburuq. Bu baxımdan hesab edirəm ki, Azərbaycan göstəriciləri heç də pis deyil. Bəzən bizi qonşu Ermənistanla, Gürcüstanla müqayisə etmək cəhdləri olur. Yenə rəsmi statistikaya görə deyirəm. Ermənistanda bugün minimum əmək haqqı 71 dollardır. Bizim hətta dünənə qədər olan minimum əmək haqqı 105 dollar idi, Ermənistankindən çox idi. Artandan sonra isə bizimki 2 dəfə çox olacaq. Gürcüstanda isə təəssüf edirəm, dost qardaş ölkədir, cəmsi 49 dollarda biz ondan 3 dəfə çoxuq. Və bir məqamı qeyd etmək istəyirəm. Cənab Prezident dəfələrlə bildirib ki, əhalinin sosial vəziyyətinin yaxşılaşdırılması mütəmadi olaraq davam etdiriləcək. Ona görə də mən bir vətəndaş kimi gözləyirəm. Müəyyən bir müddət keçəndən sonra minimum əmək haqqı da artacaq. Və eyni zamanda tamamilə gözləniləndir ki, minimum pensiya artsın. Cənab Prezident məsələlərə həmişə kompleks yanaşır. Bütün təbəqələrin maraqlarına nəzərə alınır. İlk növ aşağı gəlirlə yaşayan insanların əmək haqqlarının artırılması, müavinətlərin artırılması ilə bağlı ciddi qərarlar qəbul edilir. Əgər vaxtında qeyri-neft sektoru inkişaf etməsəydi, əgər Azərbaycan manatının stabilliyi qorunub saxlanmasaydı, bugün bu artımı etmək mümkün olmazdı. Deməli, gələn gəlirlər artıq istiqamətləndirilir, bölüşdürülür və bu artmaqda davam edəcəkdir. Və ciddi şəkildə daimi Azərbaycana valyuta gətirən sahələrin inkişafına diqqət edilir. Bu kənd təsərrüfatıdır, ənənəvi sektorumuzdur. Bu Azərbaycan üçün ənənəvi olan, ənənəvi olmayan yeni sahələrin inkişafıdır. Sumqayıtda karbamit zavodunun açılması Azərbaycana ildə 180 milyon dollar gətirəcək. Çinlə birlikdə Sumqayıtda Şin zavodu açılır, 300 milyon dollar vəsait qoyulacaq, 800 nəfər işləyəcək. Bu Azərbaycana 100 milyonla gəlirlərinin gətirilməsi deməkdir. Avroliqa futbol çempionatının finalının Azərbaycanda keçirilməsi hesablanıb ki, bir dənə oyuna keçirilməsi Azərbaycana 800 milyon manata qədər vəsait gətirilir. Bu, aparılan siyasətin nəticəsidir. Sual olunur və mən bu sualın məzmunu ilə bağlı iqtisadlı dostlarımla müzakirələr aparmışam. Bildirilir ki, artan əmək haqqı az da artmayıb, 40%-ə qədər artıbdır. Minimum əmək haqqının artırılması bu qiymətlərin artımına gətirib çıxartmayacaq ki. Əziz dostlar, martın 1-də minimum əmək haqqı 130 manatdan 150 manata artdı. 180 manata artdı. Təqribən bir 40% edir. Qiymətlər artdı mı? Bunu hiss edirsinizmi? Artım var. Hardasa texniki artımdır. Hansısa bir məhsulun az istehsal olunması, az gətirilməsi müəyyən edir. Amma ciddi artıma gətirib çıxartmadı. Əgər bunu sadə vətəndaş fikirləşirsə ki, bir neçə milyard vəsaitin artımdan sonra bazara daxil olması qiymətləri artıra bilər, siz necə fikirləşirsiniz? Maliyyə Nazirliyində, İqtisadi İnkişaf Nazirliyində, Prezident Administrasiyasında bu barədə düşünmürlərmi? Siz necə fikirləşirsiniz? Həmin insanlar bunun nəyə gətirib gətirəcəyini proqnozlaşdırılır və ilk növbədə bunun hansı nəticəyə gələcəyi ilə bağlı müxtəlif proqnoz rəqəmlər nəzərdən keçirilir.
və hesab edirəm ki, bu artıma gətirib çıxartmayacaq. Və həmçinin düzgün olaraq suallar verilir. Dövlət sektorunda işləyənlərin maaşları artırıldı. Mən ən çox sevindim hərbi qulluqçuların maaşının artırılmasına. Cəbhə xəttində duran, bugün torpağımızı qoruyan, həyatını hər an təhlükəyə atan insanların əmək haqqının artırılmasına sevindim. Mən əmək haqqının artırılması ilə bağlı güc strukturlarının əməkdaşlarını təbrik edirəm, gözaydınlığı verirəm. Onlar çox çətin, şərəfli, məsuliyyətli dövlətin keşiyində duran vəzifələri yerinə yetirirlər. Mən minimum əmək haqqı artan milyona qədər insanları təbrik edirəm. Və bu, əziz dostlar, bu axırıncı rəqəm deyil. Minimum əmək yenə artacaq, yenə artacaq və bizim minimum əmək indi bir məkanında ən yüksək rəqəm olmalı bizim üçün məqsəd deyil. Bizim çalışdığımız Avropa səviyyələrinə çatmaqdır, Avropa standartlarına çatmaqdır. Ona isə tədricən gedəcək və tədricən ona nail olacaq. Və eyni zamanda sualınır, dövlət strukturunda əmək haqqı artır, minimum əmək. Bəs özəl sektorda işləyənlərinki necə? Dövlət ora müdaxilə edə bilmir. Amma əziz dostlar, əmək haqqı artan insan həmin əmək haqqı ilə bazara gedəcək. Xidmət sahələrinə gedəcək, banka olan borcunu ödəyəcək, xeyri işə hazırlaşacaq, nələrsə alacaq. Yəni, bu bir lokomotiv kimi digər sahələri də öz arxasınca aparan bir addımdır. Və hesab edirəm ki, bu doğrudan da Azərbaycanın hər bir vətəndaşını sevindirən, hər bir insanın iqtisadi vəziyyətinə təsir edən bir məsələdir. Və mən mövzumda belə bir iki nöqtədən sonra sual qoydum. Daha nə gözlənilir? Birincisi o gözlənilir ki, əmək haqqları yenə artacaq. İkincisi, bu onun göstəricisidir ki, bizim iqtisadiyyat artıq oturuşub, manat stabilləşib, insanlar bugünə və sabahına artıq inamlıdırlar. Dönəndən bəri mənim Facebook səhifəmdə müxalif yönümlü insanlar müəyyən şərtlər yazmağa çalışırlar. Mən təəssüf edirəm ki, hansısa uydurulmuş bir argument ortaya qoymağa çalışırlar. İnsanları çaşdırmağa çalışırlar. Məsələni səhv yola yönətməyə çalışırlar. Və hesab edirəm ki, bunların cəhdləri əbəsdir. Əgər insan dünənlə müqayisədə bugün əmək haqqının 40% artımını görürsə, bu istər-istəməz öz düzgün qiymətini verəcəkdir. Digər tərəfdən, əməklərinin artması iqtisadiyyatın inkişafına çox ciddi təsir edəcək. Biznes sahələri əmək haqqından gələn gəlirlərlə öz biznesini genişləndirməyə çalışacaqlar. Bank sektorumuz gücləşəcək, manatımız güclənəcək, insanlarımız daha yaxşı yaşamağa başlayacaqlar. Və hər bir Azərbaycanlı öz dövləti ilə daha inamla fəxr etməyə başlayacaq. Mən sizin hər birinizi təbrik edirəm. Bu, böyük bir hadisədir. Bu, böyük hadisəni hesab edirəm ki, biz hər birimiz içərimizdə müzakirə etməliyik, dostlar arasında müzakirə etməliyik, sosial şəbəkədə müzakirə etməliyik. Bəli, ola bilsin ki, kimsə hardasa bir boşluq görəcək. Bəli, ola bilsin ki, kimsə nəyinsə daha yaxşı olması barəsində təklifini verəcək. Buna ancaq dövlət sevinə bilər, buna ancaq administrasiya sevinə bilər. Qoy vətəndaş təşəbbüskar olsun, qoy vətəndaş nəyinsə daha yaxşı edilməsi ilə bağlı öz təkliflərini versin. Bununla biz güclüyük, müxtəlif fikirliklə, yaradıcılıqla, məsələnin həlli ilə bağlı öz təkliflərimizlə güclüyük. Bir sözlə, dünənki cənab prezidentimizin sərəncamları Azərbaycanın tarixində çox əhəmiyyətli bir hadisədir. Amma bununla belə biz artıq öyrəşmişik, hansısa bir əhəmiyyətli hadisə baş verir müəyyən müddətdən sonra ondan da böyük və ondan da daha əhəmiyyətli bir addımın atdığını görürük. Biz buna layiqik, biz Azərbaycanıq, biz Azərbaycanlıyıq, biz yaxşı yaşamağa layiq, biz güclü olmağa layiq və güclüyük və daha da yaxşı yaşayacaq. Və eyni zamanda fikir verdinizsə, mən arxa fonu dəyişdim. Bu mənim ev kitabxanamdır. Mən kitab həvəskarıyam. Və eyni zamanda qeyd etdim ki, mənim çox qədim kitaplar, belə deyək ki, kitabxanam var.
Mən bir video çıxışlarımın birində o kitablarla sizləri tanış etməyə çalışacağam. Təbrik edirəm, gözünüz aydın və eyni zamanda məni dinləyən insanlara üstəd təşəkkürümü bildirirəm. Bir neçə gündən sonra yenidən çıxış etmək fikrindəyim və mövzu əvvəldən bildiriləcək. Həmçinin burada mən görürəm ki, xeyli rəylər yazılıb, sonradan o rəylərə cavablandırma fikrindəyim və oponentlərinə çox xahiş edirəm, mədən olun. Argumentli olun, ədəbli olun, təhqirə yol verməyin, leksikondan kənar sözlərə yol verməyin, fikrinizi argumentləşdirməyə çalışın. Təhqir sizin səviyyənizi göstərir, küçə sözləri sizin səviyyənizi göstərir. Biz axı azərbaycanlıyıq, azərbaycanlı özünün mədəni səviyyəsini həmiş ortaya qoymalıdır. Hər birinizi bir daha təbrik edirəm, cənab prezidentə təşəkkür edirəm, düşünülmüş siyasətinə görə vətəndaşlarımızın maraqlarını qoruyan, vətəndaşlarımızın rifahını yüksəldən addımlarına görə və bütün bunların hamısı Azərbaycan müstəqil olduğuna görə baş verir. Bütün bunların hamısı Ulu Öndər Heydər Əliyevin Azərbaycan dövlətçiliyinin əsasını qoyduğu, Azərbaycanın inkişaf xəttini müəyyənləşdirdiyinə görə mümkün olur. Diqqətinizə görə təşəkkür edirəm.